şahitlerimizin hatıretini birliğe görüşmek. Ben Emin Eser Mehta, çok müşahitlerim, yazarı muhakkak, madde sadri, Aleyhine Ömer'i, ekspertli, ihtiyaçlı olan zabitli kapta, üçüncü Qarabağ Muharibəsi müştirakçısıdır, qazımızdır, hoş şərəf. Onu teşekkür edirəm, o rezil rəhbərliyinə ki, bu şəraiti yaradır. Və biz davamlı olaraq Azərbaycan gəncləri ilə görüşürük və bu görüşlərimizin məqsədi ondan ibarətdir ki, hər zaman güclü dövlətin əsas sütunlarından biri güclü gəncdir, gələcəyidir. Yəni bütün iş dövlət olaraq, cəmiyyət olaraq bizim hər birimizin vəzifəsi savadlı, bilikli, vətənpərvər gəncləri yetişdirməkdir. Heydər Əliyevin də arzu və ideyaları bundan ibarət idi. Və gördüyünüz kimi tədbirimizdə Gənclər İdman Hazirliyinin dəstəyinə Heydər Əliyevin yetişdirdiyi vətənpərvər gənclərlə bağlıdır. Biz daimi gənclərimizlə görüşəndə deyirik ki, biz mütləq Şuşada, Xankəndində, Laçında bu tədbirləri keçirəcəyik. O günlər gəlib çatıb və biz 8 noyabrda böyük zəfərimizi qeyd edəcəyik. Biz hər birimiz qürurla bunu qeyd edirik. Dünyada yeganə dövlətik ki, ikinci dünya müharibəsindən sonra, BMT yaradılandan sonra məhz özümüz Birləşmiş Millətlər Təşkilatının qətnamələrini yerinə yetirmişik, özümüz ərazi bütövlüyümüzü təmin etmişik, özümüz güclü ordu yaratmışıq, güclü dövlət yaratmışıq. Bu, Azərbaycan dövlətinin ən böyük nailiyyətidir. Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycan gəncləri döyüşə necə getdi, bunu siz hamınız yaxşı görürsünüz. Biz həm də çalışırıq ki, universitet tələbələrlə, kolej tələbələrlə tez-tez görüşürüz. Siz sabah müəllimləriniz. Bizim hamımızın müəllimləri yetişdirir. Siz sabah orta məktəblərdə, liseylərdə gənclər yetişdirəcəksiniz. Və sizin üzərinizdə iki qat artıqlar vəzifə düşür. Müəllim hər bir kəsin həyatında müstəsna rolundur. Valideyndən də çox. Bütün dahilər müəllimə önəm verir ki, insanın yetişməsində əvəzsiz rol müəllimə məxsusdur. Ona görə də əziz gənclər, siz sabahları elə bir gənclik yetişdirməlisiniz ki, o gənclik bugünkü gəncliyin davamı olsun, qüruldursun. Bizim bütün tədbirlərimizdə dövlətimizin rəmzi olan himnimizi oxuyur. O himnimiz kim üçün yazılır? Ordu üçün, şəhidlər üçün. Qazilər üçün, Azərbaycan gəncliyi üçün. Səndən ötərə can verməyə cümlə hazır. Kim cümlə can verir? Məhz şəhidlər. Məhz qazilər sağlamlığını verir. Səndən ötərə qan düşməyə cümlə qadir etsin. Kim o qanı tökür düşmənə qadir? Şəhidlər şəhid olana qədər, qazilər, hərbiçilər. Hüququndan keçən əsgər, ən böyük hüquq yaşamaq yox. Şəhidlər canından keçdi, qazilər sağlamlığından keçdi və minlərlə can qurban oldu, hərə bir qəhrəman oldu. 1918-ci ildə də minlərlə can qurban olmuşdu, ona görə Əhməd Cava yazırdı o yeni sözdə. Sonunda da Azərbaycanı orada vəfsiz eləyən fikirlər də var. Məsud Çürəkli bayrağı ilə məsud yaşamaq üçün, Qudustan olması üçün güclü gəncliyə çıxdı. Sonda da Azərbaycanın namusu Azərbaycan gəncliyinə əmanət edirdi və babalarımız yanılmadı. 18-ci ildə də biz şəhidlər deyirik. Ancaq sonra o şəhidlər xiyabanında gəlib işğalçı Kirovun abidəsinə deyir. Deməli, dövlət güclü olmalıdır ki, bütün vətəndaşları müstəqil olmalıdır ki, şəhidinə də, qazisinə də, müəlliminə də, həkiminə də, bayrağına da, qeybinə də hörmət olsun. Tarix boyu elə bir coğrafiyada yerləşmişik ki, bütün imperiyalar bu coğrafiyadan gəlib keçir. O əsr yoxdur ki, burada müharibə olur. Hər əsrdə biz burada qan vermişik, can vermişik və minlərlə vətəndaşımız şəhid olur. 100 minlərlə, milyonlarla tarix olur.
dünyada en çok şehit edilen, istil edilen halkların üst sırasında Türk milletlerine mensup olan. Ancak dilimizi korumuş, dilimizi korumuş, adetlerimizi korumuş. Məhz bizim müstəqil dövlət olarak həm də onu təqdim edirik ki, biz müstəqilliyimizi əbəd etməyə çalışmalıyız. Bizi istəməyənlər nə deyir, əziz gənc? Siz sabah bax məllim olasınız, cəmiyyətin aparıcı qüvvəsi olasınız. Vaxtında nə deyirdilər? Deyirdilər, Qarabağ alınmayacaq, torpaqlarımız alınmayacaq. Qarabağ azad olundu, ərazi bütövlümüz təmin olunan deyirlər ki, Xankəndə gedilməyəcək, Xocalı nə oldu, niyə torpaqlar alınmadı, daha bitdi. Və ondan sonra Xankəndi, Xocalı da alındı. İndi dövlətimizin əleyhinə, ordumuzun əleyhinə, cəmiyyətin əleyhinə başqa fikirlər var. Düşmən həmişə informasiya siyasətindən istifadə edib dövləti, ordunu gözdən salmaq üçün. Daha deyə bilmirlər Qarabağ alınmadı, daha deyə bilmirlər Xocalı, Xankəndi alınmadı. Az itki ilə böyük nəticələr əldə edildi. Bu gün Rusiya-Ukrayna müharibəsi, mən hərbi ekspertlər, bu işlə məşğul olan adamlar, siyasətçilər, hərbi ekspertlər, Salih müəllim siyasi şərhçi, heç kim deyənməsi nə vaxtdır? İsrail-İran münaqişəsi İsrail yaranından davam edir. İranda orada Molla rejimi hakimiyyətə gələn, 79-da. Xamenei gələndən hələ nə vaxt bitəcəkdir? Suriyada, Libya'da, Ukrayna'da yüz binlerle insan, her iki tarafta milyonun üzerinde itki var, her iki tarafta itkini azaldı. 10 milyonlarla Ukrayna, Avrupa ve dünyanın dört tarafı insan. Suriyadan tehsil 6 milyondan artık ehali Türkiye'de, dünyanın başka yerlerinde. Bak siz Azerbaycan'ın öyle bir milleti temsil edirsiniz ki, ben 2-3 fikirle sözümü tamamlayıp tarih edilme vereceğim. Baxın, birinci Qarabağ müharibəsindən sonra 1 milyona yaxın bizim qaçqın və məcbur köçkünümüzdür. Sizin çərlərinizdə də onları təmsil edənlər, keçmiş məcbur köçkünümüzdür. Suriyalılar Avropaya getdi, Ukraynalılar Avropaya getdi və Ukraynanın o bir hissəsinə getmədi və birbaşa çıxdı, getdi Avropaya. Azərbaycan xalqı yeganə vətənpərvər xalqdır ki, bizim bir dənə məcburi köçkünümüz Azərbaycandan çıxıb getdi. Nə Avropaya getməyib, nə Amerikaya getməyib, nə qardaş Türkiyə getməyib, nə Rusiyaya getməyib, ailəcə köçüb getməyib, ölkədən çıxıb getməyib. Amma Ukraynanın qərbində müharibə getməyib də, şərqində gedir. Şərqində elər qərbə getmədi, bütünlükdə çıxdı getməyib. Suriyada daxili münaqişədə Türkiyə bütün dünya səbələndir. Bilirsiniz, bu vətənpərvərliyin, vətənə bağlılığın ən böyük nümunəsidir. Və hər kəs də gözləyir ki, qayıdacaq. Burada Ağdamlı, Füzuli, başqa bölgələrdən olanlar, dünyasını dəyişənlər, laçı aparırdı Bərdiyə, Ağdam uzanı qəbsanı, böyük bir şəhər qəbsanı ona çevir. Füzulinin kətlərini orada böyük əsəliyyət təhlilirdi ki, biz dönəcəyik, dönməyə düşünərək, biz o yurtlara qayıdacaq. Hər bayramda, hər tədbirdə onu deyir bu, vətənpərvərliyin böyüklüyü. İkinci hal, 1920-ci ilin, 90-cı ilin 20 yanvarında, 1920-ci ildə də var, hər tariximizdə. 90-cı ilin 20 yanvarında dünyanın ən böyük ordusu Bakıya gəldi. Bakıda xalq əliyanın çıxdı onun qarşısına itirazlar. Gürcüstanda da çıxmışdı, bir Baltıqatlar Qazaxıstanda. Deyirlər ki, güya insanlar bilmirdi ki, Rus ordusu yürlətlər, Sovet ordusu. Amma Tiflis daha 89-cu ildə ayında atmışdı. Qazaxıstanda axı öldürmüşdü insanlar. Baltıqada axı öldürmüşdü. Burada da öldürəcəyini bilirdilər. Tutalım bilmirdi, bu cür düşün. Ki öldürəcəklərini bilmirdi. Biz şəhidlər bilirdik. İki gün sonra hərəkatın liderləri də ortada yox. Bir qismi həbs olunub, bir qismi gizlənib. Dövləti rəhbər edən Vəzirov qaçıb çıxıb gedib. Yoxdur, hükümət qurumları yoxdur. Xalq səfərbər olar. İndi bir tədbir keçirdik, bəzən insanlar gəlmir, bəzən gecikir. Cil telefonlar var, əlaqələr var, bu qədər ünsiyyət var, müxtəlif ünsiyyət vasitələr. Televizorda partladır. 2 milyon Bakıda əhali küçələri yox, şəhər azadlıq. Şəhidlər, şəhidlər xiyabandır.
SSR rəhbərliyi, Yazıq Müdafiə Naziri burada, Daxili İşlər Naziri Bakatın burada, SSR-nin rəhbəri Qarbaçov birbaşa əməliyyatlara rəhbərliyi edir. Dövlət Təhlükəsizlik Xidməti burada hamısı. Pirmakov'dan tutmuş her bir nefede. Onlar razı olardı şehitde fiyabanı yaratırsın. Müstəqilliyin bir simboluna çevirsin. Onlar cinayetler hesab edip gelmişti de. Çünkü o asaveti hükümetine karşı çıkardı. Razı olardılar. Dünyanın ikinci belə bir halkı var. Gürcistan'da her yıl bakır o tedbire 100-200 adam geliyor. Veyahut da Kazakistan'da bir vaxtada unutulup gidiyor. Çestavakiyada da olub, Macaristan'da da olub, birinde 1956-cı ildə, birinde 1968-ci ildə. Onlar, ama 20 yanvar her gün milyonlarla insan şehitler xiyabanına gelir. Bu müstəqilliyin göstərdir. Məhz o hərəkətin davamı idi ki, 44 günlük vətən müharibəsində bütün halk kalktı, döyüşə gitmək istədi. Siz böyük qardaşlarınızı tanıyırsınız, əminiz uşaqları, dayınız uşaqları, konuşurlar. Ama görüldü, səfərbəri xidmətinə gedir. Hamı döyüşə getmək istəyir. Hər kəs savaşmaq istəyir. Bu yoxdur dünyanın digər haqlar. Mübariz İbrahimovu Amerikanlar ona oxşar rolu Rainbow filmdə yaradır. Vietnam savaşının sindromundan çıxmaq üçün. Yaponlar samuray əsgər ideyasını yaradırlar. Real həyatda var mı, yox mu? Biz onu bilmirik. Ruslar veya da Amerikanlar özlerinin üstü tənaflarını ocaq yaratmasıdır. Ama Mübariz İbrahimov bir əfsanədir. Azərbaycan silahlı qüvvələrini təmsil edir. Azərbaycan gəncliyini təmsil edir. Var ikinci belə bir nümunə. 1997-ci ildən bizim 7 kəşfiyyatçımız, 8 ildir biri ölmədi, yaralı qaldı, şəhid oldu. Kəşfiyyata gidirlər, son cümləsinə qədər döyüşüblər, ahırda granatlar saxlanmışmışlar, bir uçaqlaşıb, bir-birinə sıxıb şəhid olur. Onları düşmən tənzim edərək, göz əsgərinə qəhrəmanlığı görsədərək onları tənzim etmişdi ki, bax, bu cür döyüşmək lazımdır. Və bu cür Azərbaycan silahlı qüvvələrinin bu cürlə bizim getirmələrimiz var. Bunlar bizim Azərbaycan dövlətini təmsil edir. Azərbaycan ordusunu təmsil edir. Sizin həyatınızın ən gözəl vaxtları qəhrəmanlıq tək döyüş meydanında olur. İdman yarışlarının öz qəhrəmanlığı var, elmin öz qəhrəmanlığı var, hər peşənin özünün qəhrəmanlığı var. Zirvəsi ordudur, şəhidlikdir. Amma bu bir sahələrdə də uğurlar qazanmaq mümkündür. Siz növbəti mərhələ yəqin bir çox universitetlərə hazırlaşırsınız. Yaşınızın bu vaxtından mən müəyyən ömrü yaşanmış, müəyyən sahələrdə azdan çoxdan uğur qazanmış, təhsillər almış biri kimi deyirəm ki, zamanın qədrini bilir, dünyada ən dəyərli şey zaman. Zamanın dəyərini bilir. Sonra kaş deyir. Bütün insanlar, ən dahi insanlar, ən böyük insanlar vəzifəcə, rütbəcə, elmcə, İş adamı olaraq, sonunda keçmişə baxanda kaş deyir ki, kaş bunu mən belə edəm. Valideynlərimiz sizə böyük ümidlə baxır, biz də valideynlərimiz. Burada zamanın qədrini belə gələr. Hər həftə bir kitab oxusas, hər həftə. İlə 52 kitab edir. O bütünlükdə bir universitetdir. Amma yetər çox yersin. Aya bir kitab oxusan, ilə 12 kitab olur. Heç bir 3-4 dil bilən, yüksək bal toplayan sizdən fərqli deyil. Onun bircə dənə fərqli var. O, başqa vərdişlərdən imtina edə bilib, zamanı dəyərləndirə bilib, düzgün dəyərləndirə bilib, istiqaməti düzgün və istiqaməti düzgün tutmaq, zamanı düzgün dəyərləndirmək ki, gələcəkdə kaş deməyəsən. İnsan həyatında ən önəmli yaş sizin yaşdır. 15 yaşının 25 yaşında. Bu yaşda insan kolleci və yaxud da universiteti bitirir. Bu yaşda bir ömrü ixtisasən yerlənir. Bütün gələcəyə bu yaşda müəyyənləşdir. Bu yaşı siz qədirləmişsiniz. Bu yaşı doğru qiymətləndirsəz, sizin bir ömür həyatınız elə gözəl olacaq ki, sizin valideynləriniz də, yaxınlarınız da sizdən nümunədir. Bax, sizin iki cür hamımızın qohumları.
İki cür hamımızın qonşuları. Biri ilə hamı fərq edir. Söhbət onun vəzifəsindən, elmindən getmir. Yaxşı insan olduğunu, cəmiyyət üçün dəyərli insan olduğunu, o yaxşı bir malyar ola bilər, usta ola bilər, bir bərbər ola bilər. Amma yaxşı insandır, peşəsini gözəl bilir. İnsanların xeyir şəhərinə yarır. İkincisi isə hələ də həyat özünü tapa bilməyən, uğurlar qazana bilməyən, ancaq problemlər içərisində olan insanlara problem verir. Həm o birinci ilə fərqlidir, həm o birincini çox istəyir. Və mən hesab edirəm ki, sizin gələcək seçiminiz üzərinizdə və siz böyük hissə olaraq o birinci kəsimindən olmalısınız. Və biz dövlət olaraq, cəmiyyət olaraq hamımızın da borcudur. Son olaraq, mən həmişə tədbirlərdə gənclərlə görüşdə bu misalı xoşlayıram, seçəm, bununla yekunlaşdırıb bizim bazı qardaşımıza sözü verəcəm, talih məndimə. Biz Tanrıdan sonra ən böyük güc insanlıq olaraq günəş hesab edirik. Günəş enerji və istilik mənbəyidir. Günəş bütün dünyada mövcudluğun əsas dörd elementindən biridir. Hava, su, torpaq. İndi yaxşıdır günəş, görünür və istilik verir. Növbəti aylarda biz hamımız palto giymək zorunda olacaq. Əynimizi qalın giyinəcək. Günün günorta çıxır. Günəşin olan vaxtı. Günəşi inkar eləmək olar, yox. Amma zaman günəşindir. Zaman günəşin olmadığından biz əynimizi qalın giymək zorunda. Yay aylarında, iyun, avqust ayında. Zaman günəşindir, deyim dostlar, biz gecə belə əynimiz nazikdir, çox nazik giymək zorundayıq. Məgər günəş gücsüzdür, məgər günəş işıq vermir, məgər dünyadan böyük enerji verən, vəstirik verən, günəş zəifdir, yox, sadəcə qışda onun zamanıdır. Məhz Azərbaycanın Ali Baş Komandanı İlham Əliyev də doğru zamanı seçdi, ona görə biz qalib gəlir. Böyük dövlətlər müharibə edir, doğru zamanı seçir. Zaman çox önəmlidir. Bax, siz də zamanın qədrini bilir. Zamanın qədrini bilmək lazımdır. Yay, hər kəsin mütləq həyatında yay yaz olacaq, qış payız olacaq, gecə günüz olacaq. İnsan yayda ona görə uğur qazanır ki, həyatının yayında. Qışda ona hazırlaşsın. 11 il hazırlaşmalısan ki, 3 saat testdə nəticə verəsin. Deyirlər, Azərbaycan ordusu 44 gündə zəfər qazandı. 30 il ona hazırlaşır. O 3 saatlik test görür. Bax, həyatın bütünlükdə anlamı bundan ibarətdir. Biz o zamana hazırlaşmalıyıq. Həyatımızın doğru zamanını yetişdirməliyik və özümüz də onun üçün hazırlaşmalıyıq ki, biz o zamanda doğru yerə taxıl əyməsən, onu şumlamasan, düzgün ağır texniki qulluq göstərməsən. 6 ay sonra bar verməyəcək. Ağac əyməsən, 2 il sonra bar verəsi deyil. Yaxşı gənclik yetişdirməsən, gələcəkdə yaxşı nəticə əldə edə bilməyəcək. Deməli, Azərbaycan dövlətinin, dövlət gənclər siyasəti, ümumilikdə dövlət ordu siyasəti, ümumilikdə xarici siyasəti, iqtisadi siyasəti. Doğru idi ki, biz ən böyük problemimizi həll elədik və sizin hər birinizə həyatda uğurlar arzu edirəm. Hər birinizə zəfərlər arzu edirəm. Siz zəfər əldə etmiş, tarixin böyük imperiyalarını yaratmış, böyük dövlətlərini yaratmış, xalqın övladlarısınız. Siz qələbələr layiqsiniz. Son olaraq bir misal da çəkib yekunlaşdıracaq. Bunu 3 dəfə təkrarladım, amma auditoriyanın diqqətini görürəm, o da məndə maraq yaradır və hesab edirəm ki, sizin üçün önəmlidir. Bütün uşaqlar yeriyir, bütün uşaqlar danışır. İnsan həyatında ən çətin olan iş 5 yaşına qədər olan işdir. 5 yaşına qədər. Ən çətin iş məhləmək, ən çətin iş yerimək, ən çətin iş danışmaq. O qədər sözü örgənmək, o balaca bir uşağın üzərində düşür. Əgər o uşaqda şuur olsaydı, alimlər sübut edib ki, o uşaqların böyük hissəsi danışmaz, qorxar, sözlər deməz. Böyük hissəsi yeriməz, danasının qucağından düşməz. Hər iməkliyi yıxıldıqca yenidən qalmaz.
Amma o cəhd edir, 10 dəfə yıxılır durur, 10 dəfə yıxılır durur. Uşaqları gözünüzün önünə gətirir. Sözləri düzgün demir, danışır. Və danışmağa başlayır, cəhd edir, özləri işləyir. Və nəticələr əldə edir. Bütün sözləri, bütün fikirləri, böyük hissəsinin 90%-ını 5 yaşına qədər öyrənir. Sonra insanın şuuru gələndə, ağlı gələndə öz-özünə qadağalaşır. Mən bacarmaq, biraz cənə də ailəsi, ətrafı, sən o hədəflə. O idmançılar çempion olur ki, beynində onu yaradır və gecə gündüz uzaqda məşq edir. O tələbələr, abutinentlər, yüksək bal toplayır ki, onlar beynində onu canlandırır və onun üçün çalışır zamanı düzgün. Həyatda doğru nəticələr əldə edir. Biz də sizlərlə görüşdə çalışırıq, praktik məsələlər müzakirə edir ki, sizlər gələcəkdə böyük nəticələr əldə edir. Biz bunu istəyirik və sizin hər birinizdən gurur duyuruq. Ona görə ki, bu şanlı bayrağı biz sizə ötürəcəyik. Siz bizdən də daha ərəliyə gedəcəksiniz. Azərbaycan tarix ərazilər də inşallah bərpa olunacaq. Dünyanın ən böyük dövlətlərindən biri olacaq. Necə ki, tarixdə bu nəticələr babalarımız əldə edib. Sağ olun, var. Buyurun, tarix. Çox sağ olun, müəllim. Hörmətli auditoriya iştirakçıları, dəyərli tədbir iştirakçıları, mən də öz adımdan sizləri salamlayıram və gerçəkdən Emin müəllimin bir neçə dəfə nitqini yekunlaşdırmaq istəyərkən davam eləməsinin səbəbi sizin natiqi danışdırmaq bacarığınızdır. Burada o bacarıq deyəndə sizin yalnız biz gözlərinizdən o istəyi, o canlı təması istədiyinizin şahidi oluruq. Bu, o deməkdir ki, bugün Azərbaycan təhsilinin öndə gələn məsələlərindən biri də məhz sizin təhsil aldığınız bu kollecdir. Biz, Emin müəllim də qeyd elədi, ölkənin müxtəlif regionlarında, təkcə Bakı şəhərində deyil, paytaxtda və regionlarda həm ali təhsil ocaqlarında, həm kollecdlərdə, hətta liseylərdə, orta məktəblərdə gənclərlə, yeniyetmələrlə ünsiyyətdə oluruq. Bəzən auditoriya adamı vadar edir ki, çıxışını yekunlaşdırasan. Yəni, başlamadan da fikirlərini tamamlayasan. Niyə? Çünki auditoriyanın o laqeyd baxışı, saymaz yana davranışı istər-istəməz adamı həm özünə, həm də sözünə hörmət qoymağa vadar edir. Amma sizdə olan bu natiqi danışdırmaq istəyi, hırsı Anadolular demişkən, istər-istəməz insanı vadar edir ki, həm danışsın, həm də məzmunlu danışsın, maraqlı danışsın. Emin müəllim, mən deyərdim ki, sözün həqiqi mənasında bir gənclik üçün kifayət qədər öz gələcəyini necə vurmalıdır, bir təsə şəxsiyyət olaraq deyil, həm də bir mənsub olduğu millətin, dövlətin övladı olaraq cəmiyyət üçün daha faydalı olmaq üçün ətraflı əhatəli çıxış elədi. Mən də gənclik ilə bağlı bir-iki fragmental məsələyə toxunduqdan sonra bizim bugünkü tədbirin adına və mahiyyətinə uyğun olaraq Ümumilli lider Heydər Əliyevin vətənpərvərlik məktəbinin yetişdirdiyi gəncliyin tarixi xronologiyasından bugünkü günümüzə qədər bəzi məlumatlar da sizin nəzərinizə çatdırmaq istəyirəm. Toxunmaq istədiyim iki məsələdən biri odur ki, şükürlər olsun ki, bugün Azərbaycan Respublikasının 86.6 kvadrat kilometrlik ərazisi demək olar ki, 99-un üzərində işğaldan azad olmuş vəziyyətdədir ki, biz ölkə başçısı cənab İlham Əliyevin sərəncamı ilə artıq 23 sentyabrı Azərbaycanın suverenlik gününün bərpası kimi qeyd edirik. Mən niyə 99-un üzərində deyirəm? Bilirsiniz ki, 3 anklav ərazidə, Naxçıvan istiqamətində Kərki və 2 anklavda da 3 kənd Qazax istiqamətində hələ də düşmən işğalı altında görünür. Azərbaycan istəsə, həmən o kəndləri Sayın Ərdoğan demişəm, deyə bir ansız gecədə gələrik, o əraziləri işğaldan azad edir. Amma bugün Ermənistan və Azərbaycanın həll edəcəyi problemlər o 3 anklavdan 300 dəfə, yox bəlkə də 3000 dəfə böyük Azərbaycan üçün, tariximiz üçün, gələcəyimiz üçün əhəmiyyətli olan məsələlərdir ki, onlardan mən deyərdim ki, bəlkə də birincisi, bütövlükdə Ermənistanı, bugün Ermənistan adlandırdığımız Qərbi Azərbaycan torpaqlarını yenidən qazanmaqdır. Siz bilirsiniz ki, bugünkü sülh danışıqlarının prezidentindən biri də Qərbi Azərbaycanlı soydaşlarımızın öz doğma yurt yuvalarına qayıdış məsələsi ki, artıq bu rəsmən Vaşinqton danışıqlarında
masaya gətirildi və sonra da Brüssel danışmalarında bir daha təsdiq olundu ki, bu günlərin Qərbi Azərbaycanlıların da öz doğma yurduna qayıdış məsələsi müzakirə masasındadır. Və bunun ardınca Azərbaycan prezidenti çox özünə əmin və qətiyyətlə vurğuluyor ki, geriyə qayıdış bir tərəfi olmayacaq. Partiyat əsaslı olacaqdır hər iki icmanın, yəni tarixi vətənlərindən dərgin salınmış Qərbi Azərbaycanlı soydaşlarımız Qərbi Azərbaycana köç edəcəkdir. İndi hissə-hissə mi, bir dəfəlik mi, yəni müəyyən mərhəlli formada və Azərbaycana Rus imperiyasının işğalçıl siyasəti nəticəsində zaman-zaman yerləşdirilmiş və bu günləri artıq Azərbaycan Respublikasının ərazisində məskunlaşmış olan ermənilərin də Azərbaycana qayıdışı bu paritet əsasında baş verməlidir. Bu məlumatı nəzərə çatdırmaqda məqsədi nə idi? Bizim iri miqyasla Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sonuncu şəhidlərimiz 44 günlük savaşda və antiterror tədbirləri zamanı dünyasını dəyişdi. İndi sual oluna bilər ki, bu gənclik Azərbaycan üçün bu tarixi maliyyəti 200 illik işğala son qoydu. Bizim ləyaqətli bir millət, şərəfli bir millət olmamızı bizə qaytardı. Bizim büyüncü gəncliyimiz nə edə bilər? Mən istəyirəm ki, bu hissədə auditoriyadan bir canlı diyalog keçək. Büyüncü Azərbaycan gəncliyi Azərbaycan üçün nə etməlidir? Bir layiqli övbat kimi, vətəndaş kimi. Hə? Bu suala cavab vermək istəyən var. Bəlkə siz cavab edəsiniz. Siz müəlliməsiniz, siz onları öyrənirsiniz, bunu biliriz. Daha çox yaxşı işlər görməlidir. Məsələn, siz yaxşı nəyə görə bilərsiniz? Dəstəmdə daha yaxşı gələcək üçün daha xeyirli bir işlər görməlidir. Başqa işə belətmək istəyən var, həmkarım işə belətmək istəyən var. Gələcəyim mənimlər kimi, yəni özümüz öz peşəmizdə uğurlar qazanmalı ki, gələcəkdə də böyütdüyümüz, yetişdirdiyimiz tələbələr, uşaqlar həqiqətən də gələcəyə layiqli vətəndaş kimi böyüsünlər. Çox sağ olun. Mən sizə bundan kifayətlənə də bilər, yəni başqa fikir olan varsa eşidə bilər. Yəni, əziz gənclər, gerçəkdən bizim şəhidlərimizin Azərbaycan üçün xidmətləri misilsizdir. Amma bununla belə, əgər həyat davam edirsə, Emin müəllim çıxışında iki məsələnə toxuldu. Biri, hələ də işğal altında qalan Azərbaycanın tarixi torpaqlarına qayıdış prosesinin davam etdirilməsi, o arzumuzun, o istəyimizin olması və ikincisi, Azərbaycanın yeniləşən dünya çağırışlarına adekvat davranması. Bu gün artıq bəlkə də bəşər tarixində yeni bir dövr. Əslində, bu gün deyil, bir xeyli müddətdir başlayıb, bunu sizlər də yaxşı bilirsiniz və deyərdim ki, yaxşı nəsildən də çox yaxşı istifadə edə bilirsiniz. Söhbət ağlı telefonlardan gedir. IT-nin, Azərbaycan cəmiyyətinin, ümumiyyətlə, dünya sivilizasiyasının həyatının elə bir parçasına çevrilməsidir ki, artıq hər bir sahədə, demək olar ki, məişətimizdən tutmuş təhsilimizə qədər, təhsilimizdən tutmuş hərbimizə qədər, kənd təsərrüfatına qədər elə bir fəaliyyət sahəsi yoxdur ki, bəşər övladının o sahədə nanoteknologiyalardan, süni intellektdən, IT-nin bu və ya digər funksiyaları yerinə yetirən sahələrindən istifadə olunmasın. Bugün güclü dövlət olmaqdan ötəri təhdə güclü ordu, güclü iqtisadiyyat, yəni klasik iqtisadiyyatdan söhbət gedir. Yəni Azərbaycan timsalında neft-qaz sənayesinə getmir. Bugün həm də yeni texnologiyalarla ayaqlaşan bir gənclik yetişməlidir. Gənclik olmalıdır və bu sevindirici haldır ki, sizin yaşlılarınız olan, biraz sizdən yaşlıca kiçik və yaşlıca böyük olan Azərbaycan gəncləri dünyanın müxtəlif ölkəsində keçirilən olimpiyada yarışlarında, xüsusilə dəqiq elmlərdə ciddi müşahidələr qazanır. Birinci yerləri, ikinci yerləri qazanır, Azərbaycana qayıdırlar. Bax, bütün bunlar onu göstərir ki, bugünkü gəncliyin, mən deyərdim ki, iki hədəfi olmalıdır qarşısında. Biri, sizin də həmkarlarınızın söylədiyi kimi məxsus olduqları sahənin güclü mütəxəssisinə çevrilmək, cəmiyyətə, dövlətə, millətə faydalı vətəndaş, övlad və mütəxəssis olmaq. İkincisi də heç də bundan az geri qalmayan məsələ olan milli dəyərlərimizi yaşatmaq. Bizim milli mənəvi dəyərlərimiz, mən deyərdim ki, torpaqlarımız qədər bizə əzizdir.
bizim üçün dəyərlidir. Fərqi yoxdur. Bugün Azərbaycan adlı dövlət ola bilər, amma bu dövlətin dili Azərbaycan dili olmaz. Bu dövlətdəki yaşam tərzi Azərbaycanın milli dəyərləri olmaz. Bu dövlət heç də belə deyək, o layihənin adından da siz görürsünüz, Heydər Əliyevin vətənpərvərlik məktəbini yetişdirdiyi gənclik. O zaman o dövlət bizim olmaz. İnanın bizim olmaz. Bizim olması üçün bizim dəyərlərimizin üzərindən yeni dəyərlərin yetişdirilməsi, yeni dəyərlərin yaradılması, dünya ilə ayaqlaşan bir nəslin davamlı olması çox önəmli bir məsələdir. Bax, mən buradan indi keçid etmək istəyirəm ümumilli liderin zamanında atmış olduğu adımları. Hələ birinci hakimiyyət illərində, söhbət 69-cu ilin sonunda Azərbaycan SSR-nin birinci katibi vəzifəsinə gəldikdən sonraki dövrdən gedir. Azərbaycan Sovet Sosialist Respublikaları siyasətində heç də öndə olan respublikalardan deyildi. Xüsusilə də Azərbaycana daha çox baxırdılar bir xam mal resursları olan bir region kimi. İndi sizlər çox gəncsiniz, amma müəllimələriniz elə biləm ki, bunu xatırlayır, amma tarix fənnindən siz də maraqlana bilərsiniz, əgər diqqət eləməmişsinizsə. SSR-nin Ali Sovetinə Azərbaycandan gedən deputatlar kimləri olurdu əksər hallarda? Qabaqçıl pambıqçılar, sağızılar, neftçi fəhlə, nə bilim, inşaatçı. Bu, o adamlar idi ki, bunlar rus dilini doğru düzgün bilmirdi. Ancaq Ali Sovetin iclaslarında baxırdı ki, sağa sola əl qaldırır, bunlar da əl qaldırırdı ki, hər hansı bir qərara səs versin. Amma Ermənistandan, Gürcüstandan, digər o xristiyan əsilli Sovet Sosialist Respublikalarından SSR Ali Sovetinə seçilirdi universitet müəllimləri, kollec müəllimləri, akademiklər, idarə məhsə rəhbərləri ki, gəsinlər orada öz xalqını, öz Sovet Sosialist Respublikasını təmsil eləsinlər, onların maraqlarını daha çox görsünlər. Yenə də həmən dövrlərdə azərbaycanlıları silahdan, hərbi texnikadan uzaq saxlamaqdan ötəri bizim övladlar əskəriyə gedəndə gedib düşürdülər, o dövrün termini ilə deyirəm, stroybat deyirdilər. Yəni, SSR silahlı qüvvələrində tikinti ilə məşğul olan xüsusi hərbi birləşmələr vardı. Gedirdilər, orada qulluq edirdilər. Və anaları da Allaha dua edirdi ki, çox şükür mənim balam gedib tankist olmadı, nə bilim, topçu olmadı, digər hərbi hissələrdə xidmətə başlamadı. Və həmən hərbi hissələrə düşülən əskərlərimizin valideyni Azərbaycandan gedirdi. İki spirtli içki alırdı, bir kanyak, bir çaxır. Gedirdi, onun komandirinə verirdi. Komandir də bunun uşağını götürür, salırdı qaçaqlar xanıya. Güya biz iki butulka spirtli içki ilə sən demə, Sovet hərbisini, Sovet zabitini ələ alırdıq. Elə deyildi. Onlar bizi silahdan uzaq tutmaqdan ötəri bizə minnət qoyurdular. Bizi aşağılayırdılar ki, yetər ki, bizim əlimiz silah görməsin. Biz bu faciəni birinci Qarabağ müharibəsində gördük. Məşhur bir Azərbaycan filmi var, deyir, neçə nəfərsiniz, deyir, 5 nəfərik, 2 avtomatımız var. Həm silahımız olmadı birinci Qarabağ müharibəsində, yəni birinci Qarabağ müharibəsinin məğlubiyyətinin çox sayılı səbəblərindən bir neçəsi də ondan ibarət edir ki, həm silah sursatımız çatışmırdı, həm də bizim belə deyək, peşəkar hərbiçilərimiz çatışmırdı. Biz peşəkar hərbiçi deyəndə kimləri nəzərdə tuturduq? Əfqanistanda döyüşüb gələn azərbaycanlılar ki, bunlar müharibə görürlər. Və hansısa Sovet İttifaqının hərbi hissələrində olan keçmiş gizirləri biz peşəkar hərbiçi hesab edirik. Amma indi bu günlər hər kəs bilir ki, əgər o gizir və maxi hər hansı bir hərbi texnikaya təhkim olmuş şəxs deyilsə, xüsusilə də Sovet İttifaqı vaxtında gizirlər daha çox belə deyək də, silahdan kənar, elə bir arxa cəbhə xidmətini funksiyalarını yerinə yetirdilər. Onlar birbaşa hərbisi sayılmadılar. Amma ümumilli lider 69-cu ildə hakimiyyətə gəlişindən sonra Azərbaycan gənclərinin iki istiqamətdə önə çıxması ilə bağlı geniş SSR miqyasında təşəbbüslər həyata keçirdi. Bunun biri, yenə deyirəm, müəllimələriniz bunu çox yaxşı bilirlər, azərbaycanlı gənclərin SSR-nin qabaqcıl ali məktəblərinə oxumağa göndərilməsi. Moskva, Leningrad, Kiyev, Minsk, Xarkov və digər o dövr üçün SSR-nin ən qabaqcıl ali məktəblərinə göndərildi. İkincisi isə yenə 70-ci illərdə Bakı şəhərində indi Cəmşid Naxçıvan qadın olan hərbi liseyin əsasının qoyulması ki, azərbaycanlı gənclər heç olmasa
yüzlerle, daha doğrusu minlerle olmasa da yüzlerle Azerbaycanlı genç bu liseyi okuyarak her peşesine yeniden meyillensinler. Ve bunun ardından bu iş uğurlu alındı diye Bakı'da Ali Komandirler Mektebi yaratıldı. Biz, yine diyelim, 1. Qarabağ müharibəsində az çox peşəkar zabitimiz var isə, onlar həmən liseyə və həmən Ali Komandirlər Məktəbinin məzunları idi, əksəriyyət olaraq. Çox az sayda Azərbaycanlımız vardı ki, onlar SSR-nin ayrı-ayrı hərbi məktəblərində həbslərini dərindən öyrənmişdilər və peşəkar zabit kimi yetişdirmişdilər. Və bunun ardınca SSR-nin dağılması, Azərbaycanın müstəqillik qazanmasında bilirsiniz ki, o dövrlər daha doğrusu yəqin ki, tarixdən bilərsiniz. Komünist Partiyasının yanaşı, həm də bir Komsomol deyilən təşkilat vardı ki, o Komsomolun da, belə deyək də, alt təşkilatları olan Pioner və Oktyabriyyat deyirdilər ki, yəni uşaq, yeni yetmə və gəncləri Sovet Komünizm ideologiyasına hazırlayırdı. Amma SSR-nin dağılması ilə, bayaq evin məlbiqə edilədi, Bakıda 20 yanvar qırğının törədilməsi ilə Azərbaycan xalqının gözündə komünizm də, onun ideologiyası da və onun belə deyək də, kiçik qardaşı sayılan Komsomol da gözdən düşdü və bağlandı. Və uzun müddət, 90-cı illərin əvvəli nəzərdə tutulur, uzun müddət deyəndə, yəni söhbət bir nəsirdən gedir, Azərbaycanda gənclik hərəkatı bir növ xaotik dövr yaşadı. Yəni dövlətin gənclər siyasəti bir boşluqda idi. Məhz 97-ci ildə Azərbaycan prezidenti o dönəmdə Ümumilli Hidayə Əliyev Sərəncam ilə Azərbaycanın Gənclər İdman Nazirliyi yaradıldı və bundan sonra ölkədə gənclik siyasətini həyata keçirən bir dövlət qurumu formalaşdırdı ki, bu qurumda müəllim də yaxşı xatırlayır, mən də o dövrləri tələb edirik, yaxşı xatırlayır ki, həmən nazirliyin də nəzdində ölkədəki gənclər təşkilatı ilə iş aparan bir ictimai şura yaradıldı. İctimai qurum təşkil oldu ki, sonradan da onun bazasında Azərbaycan Gənclər Təşkilatının Milli Şurası formalaşdı. Dövlətin gənclər siyasəti tamamilə həm kəmiyyətcə, həm də keyfiyyətcə yeni bir mərhələyə adlamış oldu. Və müstəqillik illərində, xüsusilə də 94-cü ildə may ayında imzalanan atəşkəs rejimindən qısa bir müddət sonra Azərbaycanın indiki uğurlarının, mən deyərdim ki, təməli qoyulmuş olan 94-cü ilin sentyabr ayındakı neft müqaviləsi imzalandı. O neft müqaviləsindən Azərbaycanın dövlət büdcəsinə daxil olan milyardlarla vəsait hesabına Azərbaycanlı gənclərin dünyanın ən qabaqcıl ali məktəblərinə dövlət proqramı çərçivəsində göndərilməsi siyasəti baş verdi. Ölkədə çox qabaqcıl ali məktəb məsələləri formalaşdı. Mən bilməm, indi bizim müəllimələr nə zamandan bu təhsil müəssisəsində çalışır? Vaxtına bura Sabir Almatenko idi də. 30 il. Bəli. Yəni o dövrünə bu dövr barəsində siz daha yaxşı danışarsınız, nəinki bizim danışmağımız. Biz də istəyirik. Yəni bax, Azərbaycan təhsili də, Azərbaycan səhiyyəsi də, Azərbaycan iqtisadiyyatının digər sahələri də gözümüzün qarşısında bizimlə bərabər. Necə ki, bizim kiçik bacı qardaşlarımız və ya əmi dayı övladları gözümüzün qarşısında necə böyüyür? Mən xüsusən gənclərini nəzərdə tuturam. Bax, Azərbaycanın bu illər ərzində qazanmış olduğu nailiyyətlər də bizim gözümüzün qarşısında Azərbaycan hardan haraya gəldiyinin biz şahidiyik. Və şübhəsiz ki, yenə deyirəm ki, bu da Heydər Əliyevin vətənpərvər gənclik siyasətinin bir prioritet istiqamətlərindən biridir ki, ölkədə bu siyasəti həyata keçirən səlahiyyətli dövlət qurumları yaradıldı və bunun ardınca Azərbaycan ordusunun peşəkar birlikləri formalaşmağa başladı ki, biz bugün bu tarixi qələbəni qeyd edirik. Sonda mən bir məsələ ilə yekunlaşdırmaq istəyirəm. Biz bugün Azərbaycan tarixinin ən qürurlu günlərini yaşayırıq. Bir həftədən sonra biz tariximizin ən yeni, ən parlaq bayramı olan Zəfər gününü qeyd edəcəyik. Amma 5-6 il bundan əvvəl biz hansı günləri qeyd edirdik? 2 gün bundan öncə, 5-6 il bundan əvvəl biz Zəngilanın işğal gününü, anın gününü qeyd edirdik. Yəni, hər yerdə, söhbət 20-ci ildən əvvəlki tarixdən gedir, hər yerdə biz xalqımızın faciələrini qeyd edirdik, amma o qeyd edilmənin də səbəbi oydu ki, o torpaqlardan Azərbaycan xalqı heç bir halda vaz keçmirdi. Bəzən insanlarımız bir-birini qınıyırdı, biraz irad tuturdular ki, əşi bu nədir? Tutalım ki, Bakı şəhərinin, ölkənin hər yerini götürübdür. Ağdam kafesi, Laçın kafesi, Şuşa kafesi, restoran filan. Yəni, xalq o itirilmiş torpaqların itirilməsindən barışmırdı. Bir gün o yerlərə qayıtmaqdan ötəri,
həm onlar işğal olmuş rayonların anı günlərini keçirdi, həm də o yerlərin adını yaşadı. Yahudilər 2000 il bundan ən öncə Yerusəlimdən qovulmuşdu. 2000 il Yahudi ailələrində Yahudi bayramları qeyd edilərkən yanan şam yandırılanda ailə böyükləri deyirdi ki, gün o gün olsun ki, bu şamları biz Yerusəlimdə yandıraq. Gün o gün oldu. Bugün, yəni artıq o bugün dediyimiz 50 ildən ötə bir tarixdir ki, Yahudilər o şamı Yerusəlimdə yandırır. Və Emin müəllim yenə deyirəm, bayaq bir yaxşı, çox yaxşı sözlər dedi, amma yer gəlirsə mən bir-bir onlardan sitat gətirirəm ki, birinci, özünüz üçün o xəyalı qurmaq lazımdır. Xəyalı olmayan bir gəncin gələcəyi ola bilməz. Hətta dinimiz nə deyir? Deyir, əvvəl Allah ol dedi, nələrsə baş verdi, oldu. Və bugün bizim də bir gələcəyinə bağlı xoş xəyallarımız olmasa, o xoş gələcək olmayacaq. Ona görə də mən arzu edirəm ki, sizin hər birinizin gələcəklə bağlı ciddi xəyallarınız olsun. Çünki o xəyallar sizi gələcəkdə reallığa aparıb çıxaracaqdır. Və bir gün o xəyalların baş verməsini ciddidən düşünəndə görəcəksiniz ki, siz burada nə qədər romantik düşünürsünüz, nə qədər realist düşünürsünüz. Tam ki, siz bir gün bu kollecin direktoru olmaq istəyirsinizsə, niyə də olmasın? Bunun üçün siz yaxşı oxumalısınız. Bunun üçün siz subbakalavr kimi ali təhsil almalısınız. Bunun üçün siz pedagoji fəaliyyətlə yanaşı, həm də elmi fəaliyyətlə məşğul olmalısınız ki, bir gün gəlib o vəzifədə yerləşəsiniz. Ondan ötədə xeyli sayda sizə əmin edirəm ki, sizin layiq olduğunuz vəzifələr var. Təşəkkür edirəm hər birinizə bizi dinlədiyiniz üçün və hər birinizə uğurlar arzulayıram. Çox sağ olun. Biz məgər həkimlərimizi sevmirdik, bilmirdik ki, həkim peşəsi insanın ölümdən qutaran, ömrünü uzadan peşəsi bilirdik. O pandemiyada daha çox sevdik həkimlərimizi. Niyə? Viruslan üzə, mikrobla üzə, canım verərək insanın ömrünü qoruyub saxlayıb. Məhz hərbisini də ona belə sevdik. Heydər Əliyev deyirdi ki, müstəqil Azərbaycanda hər peşə şərəflidir. Ancaq vətən qorumaq peşəsi ən şərəflidir. Hərbi forma elə bir giyimdir ki, dinimiz də icazə verir. Onunla insanı dəfn edir. Yəni, kəfən əvəz. Yəni, başqa günün başqa peşələrdə bulur. Fizoli deyir, din olsan budur libası, mövsəm kəfən. Bax, bu hərbisi giyimdir. Bax, ona görə hərbisiləri sevirlər. İndi burada çoxluq qızlarımız oturur. Son dövr düzgün olmayan təbliğat aparırlar. Niyə oğlan uşaqlarını daha çox sevirlər? Məncə qız onun üçün dəyərli deyil. Biz bilmirik ki, qız anadır, gələcəyin təminatçısıdır, güclü, savadlı qız, qadın daha önəmlidir cəmiyyət üçün. Bilirik, bütün savadlı. Bəs niyə oğlan uşaqlarını daha çox sevirlər? Siz onun səbəblərini bilmək. Ona görə ki, 100 illər boyu burada müharibə olub. Mən onu həmişə demişim. O analar görüb qardaşlarının şəhid olduqlarını, əmisi oğlanların şəhid olduqlarını. Ona görə o oğlanlara qurbanlıq qoç kimi, vətən üçün qurban gedəcək kimi baxar ki, bu 18 yaş olur. Xidmətə gedəcək, qayıtmayacaq. İkinci Dünya müharibəsində olduğu kimi, birinci Dünya müharibəsində, görürsünüz, 3000 şəhid vermiş. 3000-dən çox. İncidə də 13.800. Anaları nə qədər yandırır, bacılar nə qədər yandırır. Və özdən çox analar əzizdir də olan uşaqlar. Onun məhz vətən üçün gedəcəyini. Bizdə toy olanda nə arzuluyurlar? 7 oğul, 1 qız. 7 oğul, 1 qız cəmiyyət üçün təsəvvür eləyə bilərsiniz? Balans üçün, həyat üçün. Yox, siz salatda adamlar. Onun 6-sı məhz müharibə üçün həmişə arzuluyurlar. Ki, müharibə olacaq və vətəni qorumaq lazım. Vətən önəmli. O, bizim keçmişdə indi elə deyil. Qadınlar kişilərdən arxada gedirmişlər, uşaqları sevinirmişlər. Türk millətində, bizim xalqda bunun əhəmiyyətini bilirsiniz. Bu, hamısı müharibələrlə bağlı. Ki, onun atası şəhid olub, o uşaq şəhid övladıdır. Valideynlər 13 övladlarını sevinirmişlər. İkinci Dünya müharibəsində ki, onun atası gedib qayıtmıyor. Onda 300 min qayıtmıyor.
3 milyonlu xalqımın müfahidi qayıt, 300 milyonu da yaralıdır, itkin. Ona görə uşaq əziz deyib, bucağını alırmış ki, onun atası yoxdur, onu görməsin. Ona görə xanım ilə yan-yana getirmiş, aralı gedirmiş, o birisi durdur. Yoldaşı şəhid, Türk millətinin gələnəkləridir. Bizi istəməyən Avropalılar, feminizm adı altında, tərqət yaratmaq adı altında, bax, vaxtında kişi qadın, qaçqın yerli davası salırdılar. İndi birinci, ikinci Qarabağ müharibəsi iştirakçılar arasında da. Qadın kimdir? Qadın anadır, bacıdır, həyat yoldaşıdır, qızdır. Və kişi kimdir? Atadır, oğuldur, vətənin müdafiəçisidir, vətən uğrunda gedib şəhid olandır. Bax, xalqımızı bölmək üçün bu cümlə layihələrdən istifadə edirlər. Səhər siz müəllim olacaqsınız. Qəti o şeyləri yaxın buraxmaq olmaz. Bugün Azərbaycanda xanım birinci vitse prezidentdir, Milli Məclisin sədridir, məhkəmə sədrləridir, müəllimlərdir. Belə bir şey yer var, orada xanım yüksək bal toplayır, deyərlər ki, sən bu universitetdə oxuma, gitməcənə, qəbul olma bu işdə. Bu şuur, tərtər şuur bundan gəlir. Bəli, o mənfi tərəflər də var, o zorakılıq var, biz onu bilirik, onunla mübarizə var. Amma çoxluq bundan qaynaqlanır. Bax, bunu biz unutmamalıyıq. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun. İnşallah gələcəkdə də təmaslar. Bəzən gülür deyirik. Çox yaxşı bilmədiyiz, yaxşı da suallar. Son sual varsa verin, yoxsa üçün alın. Sağ olun. Doğrudan dəyərli vaxtınızı bizlə keçirdiyiniz üçün gənclərimizə çox gözəl məlumatlar verdiniz. Yəni, biz həqiqətən də elə bir tarixi dövrü yaşamışıq ki, bu heç vaxt unutulmaz. Və bu gənclərin də borcudur ki, o tarixi gələcək nəsillərimizə ötürsün. Yəni, 200 ildən sonra biz ən şərəfli tarixi yaşadık. Və bunun üçün biz qazilərə, şəhidlərimizə Allah rəhmət eləsin. Sizlərə can sağlığı versin, prezidentimizə can sağlığı versin ki, böyük bir sərkərdə kimi ordunu arxasınca apardı. Tək cəhədə yox, dünya siyasətçiləri qarşısında da o buluşdu. Bizə bu cür şərəfli tarixi yaşatdı və o gözəl torpaqlarımızı, Qarabağımızı bizə qaytardı. Çox təşəkkür edirik. Belə tədbirlər tez-tez olsa daha yaxşı olar. Çox sağ olun.